Sual belədir. Ramazanda taravih və vitri cəmaatla qılırıq. Qeyri vaxtda da olarmı gecə namazlarını və vitri cəmaat ev əhli ilə qılmaq, yoxsa fərdi qılmalıyıq? Cavab odur ki, bəli. Ramazanda da, qeyri Ramazanda da, əgər ev əhli vitir namazını və yaxud da təcvid namazını bərabər qılmaq istəyərlərsə, qıla bilərlər. İhlasla.com saytı tərəfindən təqdim olundu.